29 yaşım var, 42 ildə artıq bu sahədə işləyirəm. Hələ məktəbdə oxuyan illərdəkən məndə bu sahə maraq oyatdı. Belə ki, yəni bunu harası da eşitmişdi, görmüşdü. Ağır sahə, ağır sənəy olduğu üçün mən bu sahəni seçdim. Və bu gün də peşəmi, həmin işimi davam etdirirəm və çox fəxr edirəm ki, düzgün seçim etmişəm. 6 il silingər vəzifəsində işləmişəm. Sonradan SEX rəisi istehsalat şöbəsində iş sırası işləmişəm. Azərbaycan Xəzərdən gəmisi qapalı səhmdə əzəmət yaranan müddətdə 2014-15-ci illər ərzində Donanma Texniki Xidmətinin rəisi işləmişəm. 15-ci ildən Qüvvət Gəmi Təmir Zavodunda baş mühəndisi müavini vəzifəsində işlərimi davam etdirirəm. Baş mühəndisi müavini vəzifəsində işlədiyim üçün bir rəhbərlik olaraq ən əsas vəzifəmiz Azərbaycan Xəzərdəniz Gəmiçilik Qapalı Səhmdə Cəmiyyətin qoyduğu plan tapşırıqlar, plan proqnoz əsasında gəmilərin təmiri, təmirdən vaxtında çıxması, artıq sərfiyyata yol verməmək və gəmilərin müasir tərəflərə, standartlara uyğun olaraq modernizasiya işlər aparılması ki, iş vaxtında gəmilərin problemlərinə yaranmasın. Mən həmişə öyrənmişəm ki, elə bir hadisə olmur ki, gəmilərdə təmir müddətində sınma, qırılma onun qarşısını almayan. Mən ona fəxr edirəm ki, yəni mənim işlədiyim 42 il ərzində həmişə verilən tapşırıqları yerinə yetirmiş. Mən bugün o işimlə də fəxr edirəm. Mənim arzum həmişə də olub, bugün də o arzumdadır ki, işlədiyim, harada işləyirəm, o kollektivin həmişə uğurlar olsun. Mən bugün şəxsən yenə bax o sözümü təkrar edirəm ki, mən istəyirəm işlədiyimiz bugün Azərbaycan Xəzərdəniz Gəmisi Qapalı Səhmdar Cəmiyyətinin uğurları böyük olsun, biz onunla sevinək. Bu mənim ən böyük arzumdur. Akademiyadan qurtarıb gələn tələbələrdən bizim hal-hazırda zavodda işləyən uşaqlarımız var. Onlardan həqiqətən də işlərində çox yaxşı uşaqlar var. Savadlı tələbələrimiz gəldi. Bu da bizim üçün çox uğurdur. Bu sahəyə üst tutan gənclərə onu demək istəyirəm ki, seçimlərini düzgün etsinlər. Əgər bu sahəyə gəlmək istəyirlərsə, heç vaxt çəkinməsinlər, özündən böyük nəsildən çalışsınlar, həmişə öyrənsinlər, biz də öyünək kimsə də öyrətmişik.